Bir an sonra mələk də gəlib ümumi otaqda baş verən hadisə ilə maraqlanır. Namiq ilə Aşurla yaxınlıq etdiyi üçün mələyi görməyə göz olmayan Rəşad isə elə bilib bilmədən şkafı mələyin qırdığını deyir. Bu nədə? Doğrudan elə. Kim salıb onu günə? Nə bilim, kim boynuna alır? Onsa bu qırılmışdı da, bunun altını kim bugünə salıb? Nə bilim. Güclər bulan şkafa satır, eləyəsən ancaq. Güya ki, boynularını alar. Kimdən sorsa da deyəcəyəm, mən eləməmişəm, bu birisi deyəcəyəm, mən eləməmişəm. Heç kimə burada demək olmaz. Söz eləmək olmaz heç kimə. Heç kim boynuna bizim almaz. Bağımız deyil, bu nə məsələdir? Nə olur, bu nə məsələdir yəni qırışır? Hələ bir şərmi yoxdur da. Hə? Nə olur, günə? Çıqqasın qapısını qırıblar. Nə günə salıblar ya, bura niyə? Bunlar nətər insanda, keçən dəfə... Bunu mən təmir eləyəm, ki, bunu niyə başa düşmürlər ya? Mələ, keçən dəfə də onu daxdın, qırdın, qulpə əlbə gəldi. Heç saat demədim, dedim, ey, yo, xatadır da olub. İndi mən nə dedim, boynunu sən eləməmsən. Bu boynunuzu alın, mən boynunu... Mən eləmişəm, bunu Rəşad. Hərəkətə görə, keçən dəfə... Keçən dəfə neynəmişəm mən? Diyanla, keçən dəfə o boyda işləkçidən soruşdun. Heç kim boynunu almadı. Üstündən bir 4-5 saat keçdik, dedin ki, mən eləmişəm. Mən dedim, mən eləmişəm. Üzürlə hesab elə, daxdım, əlimə gəldi qapa. Mən dedim. Bunda 100% nəyəsə istənəndə, sən nəsə istənəndə gəldi, nəyəsə qırırsan. Rəşad, danışanda düz danışayım, mən elə bir şey eləməmişəm. Keçən dəfə şüşəni şey elədim, göyə şüşə silirdin, şüşəni daxdım, əlimə gəldi. Keçən dəfə deyirsən, mən elə bir şey eləməmişəm, ay Rəşad. Deyim, eləməmişəm. Mən nətəri subut edin ki, sən eləməmişəm. Sən subut edə bilərsən ki, onu mən eləmişəm. Deyirsən ki, sən eləmişsən, keçən dəfə belə eylənə bilərəm. Nətə o eləməyib. Sən işin gücün mənəndir, gedib gəlib mənə erişmə, başa düşdün. Məlikə nəkiblər qardaş, bitməyib. Mənə bax, sən işin gücün mənəndir, gedib gəlib mənə erişmə. Sən niyə onlardan kimləsə şübhələnmirsən ki? Sən onu görməmişsən, əlində 12 dənə qabı salıb sındırıb. Deyib ki, ayağım sürüşdür. Rəşad, olmayan şeyi danışma. Sən oldu? Olmayan şeyi danışma, Rəşad. Gördüyümə şamil tutan insanım. Sən gördüyümüz nasıl səhv görmüsən də? Səhv görməmişəm. 12 dəqiqəm mən sındırmışam. Sən adı bu, sənə sübut eləmək olmur. Deyirsən, gəh mələyəm, gəh əliyəm, gəh vəliyəm. Rəşad, danışanda düz danış. Danışanda düz danış, deyirəm sənə. Sübutun var mı? Eki kişi sən danışanda düz danış. Çıx bayra. Özün çıxı bayra. Ancaq şəkil çək, qoy ortalıqda, onun bu sözünü apar. Tək sən onu da bacarmırsan ki. Bayraq şey. Ay, Rəşad. Gəl haqdan danışaq, o qız işi deyil. Günü, bir sənə təri, bak, keçən dəfə qırdı babını. Dartanda əlinə gəlib. O, bütün iştiraklardan soruşdum, heç kim boynu almadı. Axırda deyir ki, bağışda mən eləmişəm, əlimdə qaldı dartında. Şüşəni çıxıb silməyə, şüşənin petləsi qırılıb düşüb yerə, bir söz demədim. 12 dənə qabı göy yumağa gedir, yalandan belə-belə. Yoxa deyir, adın salıb sındırıb. İndi adı çıxıb da, bəlkə də... Adı çıxıb, yoxa. İndi bunu da boynuna alınır, indi axtarsam, qurcalasam, onun altından o çıxıb. Nə bilim, mən ona yanmıram, ya da buna yanmıram. Sən nəyə yanıram? Bunlar burada başqa adam yoxdur. Namiqdir, filan kəs əllərindən indi onu düzəldir. Bu mənə qalacaq, mən düzəldəcəm. Xeyr ola, mən mələyə görə əziyyət çəkməliyəm. Dəhşətləri, Allah haqqı fikirləşmirlər. Dəhşət görürlər, bu gördüyü budur da, bunun başqa nə görəcək? Ancaq dağıtmaq, sökmək, fisiyo. Qoruyub saxlamaqları, adını da qoyub qız. Əsəbləşdi mi, hə? Əsəbləşdi mi, hə?